Salam hörmətli izləyicilər. Bu gün mən sizə Kimya 2-ci hissə topludan üzvi birləşmələrin nomenklaturası dərsinin 246-cı məsələnin həllini bölüşəcəm. Bu kimi videoların daha çox gəlməsini istəyirsinizsə, kanala abunə olub videonu bəyənməyi unutmayın. İndi isə keçək həllinə deyir ki, molekul kütləsi 114-ə bərabər olan və əsasən zəmində 4 karbon atomu olan alkanın beynalax nomenklaturaya əsasən adlandırım. Əvvəlcə alkanın biz ə, ümumi düsturunu yazaq. CNH2n+2. Daha sonra biz bunun MR-ini, yəni nisbi molekul kütləsini tapmağa çalışaq. MR CNH 2n+2 bərabərdir. Qeyd etdim ki, bir molekul karbonun kütləsi 12-dir. Bəs n molekul karbonun kütləsi nə qədər olar? 12 vur n olar. Plus hidrogenin kütləsi onsuz da 1-dir. 1-i vursaq buna elə bunun özü eləyir. Yəni 2n + 2. Bu da bərabərdir 14n Plus +2. Deməli, istənilən alkanın kütləsini, yəni nisbi moleku kütləsini biz bu düstura əsasən tapa bilərik. İndi bizə verilib ki, alkanın kütləsi 114-dür. Bunu bərabər edirəm 114-ə. 14n + 2 = 114. Burdan n-i tapırıq. 14n = 114-dən 2 çıxırıq 112 nə edir burdan? Demək, 8. Demək, n-in karbonun sayı 8-dir. C8 Hidrogenin sayını da tapmaq üçün n-in yerinə 8 yazırıq. 2 * 8 = 16 + 2 = 18. Demək, C8H18. Bu oktan imiş. Oktan. Demək, biz artıq alkanımızı müəyyən elədikdən sonra məsələnin digər hissəsinə keçə bilərik. Der əsas zəncirində 4 karbon atomu olan ə, bu alkanı, yani oktanı beynəlxalq nomenklatura əsasən adlandırım. Demə, elə deyilir ki, əsas zəncirində 4 karbon atomu olsun. C C C C. 4 karbon atomu olsun. Daha sonra neçə dənə karbonumuz qaldı? Demək, 8 dənə karbonun 4-ünü biz əsas zəncirdə istifadə elədik. İşə dördünü də bunlara bitişdirməliyik. Amma elə eləməliyik ki, zəncirimiz uzanmasın. Məsələn deyirəm, biz bir karbonu bura qoya bilmərik. Nəyə görə? Baxın, beş dənə karbon oldu əsas zəncirdə. Bax, əlimizi tərpətmədən karbonları sayaq. 1 2 3 4 5. Demə bizdən beşli istəmir. Bizdən istiyir ki, əsas zəncirdə dörd karbon olsun. Ona görə biz bu künclərə karbon qoya bilmərik. Zənciri yenidən çəkirəm. C C C C. 4 dənə karbon oldu. Digər karbonları da baxın buralardan qoyuram. Baxın. C C C C. Oldumu? 8 1 2 3 4 5 6 7 8. Və əsas zəncirimdə əlavə karbon olmadı ki, 4 dənə oldu. 1 2 3 4. Hardan baxsaq 4 dənə olur. Baxın 1 2 3 4. 1 2 3 4. Hər yerdən 4 dənə karbon götürürük. Yəni əsas zəncirə 4 karbon oldu. İndi bunları adlandıraq. Adlandırmaq üçün biz buna hidrogenlərini yazmalıyıq. Baxın, burada bir xətt var. Karbon 4 valentli olmalı idi. Yəni elə eləməliyik ki, bunun yanında əlavə 3 dənə xətt olsun. Ona görə 3 dənə hidrogen qoyuruq. Baxın, burada yenə bir xətt var. Demək, karbon 4 valentdə olmalı. Ona görə 3 dənə hidrogen qoyuruq ki, üçü bununla, biri bununla 4 valent olsun. Bura baxırıq. Burada da 3 valentdə bir xətt var, 3 dənə qoyuruq. Bir xətt var, 3 dənə qoyuruq. Bir xətt var, fərqi yoxdur ya burdan ya burdan. Hər, hər iki tərəfdə hidrogeni qoya bilərsiz. İndi baxın buna. Karbonun buradan istənilən xətti var. 1 2 3 4. Bunun onsu da 4 dənə xətti var. Bunun yanına hidrogen qoymaq lazım deyil. Bunun bir xətti var. Bura 3 dənə hidrogen qoyuruq. Bunun da onsu da 4 dənə xətti var. Bura hidrogen qoymaq lazım deyil. Biz artıq zəncirimizi tamamladıq. İndi gəlin bunu adlandıraq. Demək, peynxax nomenklaturaya görə adlandırmaq üçün əsasən biz zəncirin ən uzun zəncirini seçirik, yəni 4 dənə karbon olan bax bu zənciri seçdik. Bu bizim oldu əsas zəncirimiz. Digər yerdə qalan hissələr bizim adlandı şaxələrimiz. Baxın, bunlar adlandı şaxələr. Niyəstən şaxə var? 1 2 3 4. Daha sonra biz bu seçdiyimiz zəncirin uclarından başlayırıq saymağa. Hansı ucundan desək, Hansı tərəfdən birinci şaxa çıxıbsa, o tərəfdən sayırıq. Baxın, bu tərəfdən neçənci də şaxa çıxıb? 1, ikinci dən şaxa çıxıb. Bu tərəfdən 1, ikinci şaxa çıxıb. Deməli fərqi yoxdur. Hər iki tərəfdən eyni nömrədə şaxa çıxıbdır. Yəni istənilən tərəfdən nömrələyə bilərik. 1, 2, 3, 4. Biz əsas zəncirimizi nömrələyirik. Daha sonra baxırıq. Bax, 2-dən ikidən, 2 dənə şaxa çıxıb. 4 nömrədən 2 dənə şaxə çıxıb. 3 nömrədən 2 dənə şaxə çıxıb. Ona görə bucür yazırıq. Baxın bunu. Demək, 2 dənə 2 yazırıq, çünki 2-dən 2 iki dənə şaxə çıxıb. Baxın 2 2 vergül 3-dən 2 dənə şaxə çıxıb. Yəni 3-ü də iki dəfə yazacaq, çünki 3 baxın bu hissəcinin adı CH3 metildir. Baxın metil. Nəçə metil var? 1 2 3 4. Bunu metil olaraq saymayın, çünki bu bizim əsas zəncirimizdir. Biz yalnız şaxələrə baxırıq. 4 dənə metil var, yunan hərfi ilə 4 də tetra deməkdir. Tetra metil tetrametil. Daha sonra bunu yazandan sonra baxırıq əsas zəncirimizə. Nəçə nə karbon var əsas zəncirimizdə? 1 2 3 4. 4 karbonlu alkan hansı idi? Butan. Demək Bu maddəmsə adı oldu belə. 2233 tetrametil butan. Bir də bunu adlandırmağın yolunu deyirəm sizə. Ən uzun zəncir seçilir. Şaxənin yaxın olduğu hissədən başlayırıq nömrələməyə. Nömrələyəndən sonra hansı nömrədə neçə şaxə çıxıb, onu yazırıq. Baxın, 2-dən 2 dənə -dən şaxə çıxıb. Ona görə 2-ni 2 dəfə yazırıq. 22. 3-dən 2, -2. dənə də şaxə çıxıb. 33. 2233 Neç dənə metil qrupu var burada? 4 dənə. 4 dənə e, Yunan hərfi ilə tetradı. Tetrametil və bir daha dönürük əsas zəncirimizə. Yəni 4 karbonlu alkan da butandır. Demək, maddəmizin adı olur 2,2,3,3-tetrametilbutan. Bu da uyğun gəlir bizim B variantımıza.